dəmir barmaqlıqlar arasında yaşayan bu insanlar saymaqla bitməyən günlərini keçirmək üçün faydalı işlər görürlər. Müxtəlif səbəblərdən öz gələcəklərini qurban verən məhkumlar yaxınlarından uzaq, sevgiyə həsrət, azadlıqdan məhrumdular. Necəsə keçməlidir bu illər, hər kəs üçün bir cür. Qismətləri ilə barışan, bundan sonra cəmiyyətə daha yararlı olmağa çalışan məhkumlar bunun yolunu tapıblar. Məhkumluq əl-qollarını bağlamayıb axı. Kimisi xalça toxuyur, kimisi dərzilik edir, kimisi də müxtəlif əşyalar düzəldir. Azadlığa çıxacaqları günü səbirsizliklə gözləyən bu məhkumların əl əməyi, göz nuru ilə hazırladıqları müxtəlif əşyalar sizin də evlərinizi bəzəyə bilər. Onları bizim üçün əməkdaşımız Pərviz Məsməliyev göstərəcək. Dərzilik peşəsi haqqında heç anlayışım yox idi. Burada müəssisəmizə Bakı şəhər 18 nömrəli peşə məktəbinin filialı olduğu üçün burada getdik, dərzilik öyrəndik. Artıq 5 ildir bu işlə məşğulam. Cəzə müddətimin getməyinə də köməkliyə eləyir, vaxtımızın keçməyinə, həm maddi, həm mənəvi cəhətdə. 8 ildir törətdiyi cinayətin cəzasını çəkən Kəmalə Sadıqova vaxtı ilə həbsxanaya düşəndə dəmir barmaqlıqlar arasında bu illəri necə keçirəcəyi haqqında çox düşünüb. Elə buna görə də məhbus xanım burada dərzilik sənətinə yiyələnib. Qadın cəza çəkmə müəssisəsində məhkumlar əsasən sahibkarlar tərəfindən sifariş olunan paltarlar tikirlər. Burada həmçinin bir-birindən gözəl xalçalar da toxunur. Toxuculuğa yeni başlayan qadın məhkumlara isə ilkin mərhələdə bu sənətin incəlikləri öyrədilir. Qızları öyrədirəm, həm toxumağa, yəni xalçanın sirrlərini öyrədirəm, xalçanın naxışların, bəzi qızlar burada rəssamlığa da öyrənirlər. Yəni bunlar çıxanda bunlar üçün yəni bu həm bir sənət də olacaq, məşğuliyyət də olacaq. Hazırlanan məhsullar əsasən Azərbaycanın daxili bazarına satışa çıxarılır. Bunun müqabilində isə məhkumlara maaş verilir. Yəni inşallah qismət olsun azadlığa çıxmaq. Mən istəyirəm ki, özümün öz belə bir sexim ola. Yəni ən azından yanımda öyrənci olsun, işləsin, görsün. Yəni gözəl bir sənətdir. İki cəzə çəkmə müəssisələrində istehsal daha rəngarəngdir. Burada müxtəlif növ mebellər, bəzəkli dəmir barmaqlıqlar, məişət əşyaları, əl işləri və digər məhsullar hazırlanır. İstehsal olunan bu hamam mebelləri hazırlandıqdan sonra daxili bazara satışa çıxarılır. Tələbat çox olduğundan gələcəkdə digər sexlərin yaradılması da nəzərdə tutulur. Səhər saat 9-dan 18-ədək burada işləyən məhkumlar həm vaxtlarının səmərəli keçməsi, həm də pul qazanmaları baxımından məmnun görülür. Bütün stanoqlar, müasir stanoqlar var. Bütün işləri görürük, mebel işlərin hər bir işi görürüklər. Ötənada olaraq buradan pul da qazanır. Məvacib alırıq hər ay. Belə 3-6 ay iş almışdın. İndi harisa 1-8 ayım qalıb. Peşədə öyrənirik ki, çölə çıxanda yəni bunu davam edəkdir. Bizə qeyb sınaq öyrətməyəm. Özümün əvvəl sənətim olmayıb, sənəti burada öyrənmişəm. İşlədiksə, üçün üstündə praktik öyrənmişəm. Baxın, nələr düzəldirsən? Bu küllər də reşotaların figurlarıdır. Bir-birinə birləşdirilir, reşotlar düzəldir. Pləşən üçün, eyvanlar üçün. Cəzə çəkmə müəssisələrinin istehsal sahələrində olarkən, əl əməyi ilə hazırlanan bu nərtaxtalar və yelkənli gəmilər də diqqətimizdən yayınmalıdır. Bu nəhəng yelkənli gəmi təmiz əl işidir. Bunun hazırlanıb ərsəyə gəlməsi üçün nə az nə çox, düz bir ay vaxt sərf olunur. Hazırlanan məhsullar Ədliyyə Nazirliyi Penitensiyar Xidmətin internet səhifəsi vasitəsilə də satışa çıxarılır. İstənilən şəxs Penitensiyar Xidmətin web səhifəsinə daxil olaraq ona lazım olan məhsulun qiymətini öyrənə bilər. Bir sözlə, məhkumların əl əməyi, göz nuru ilə hazırladığı bu məhsullar onların dəmir barmaqlıqlar arasında keçirdiyi illərdən xatirə olmaqla yanaşı, həm də hər birimizin evində dəyərli əşyaya çevrilə bilər.